Qarabağdakı qondarma quruma Rusiyanın təlimatı ilə göndərilmiş və dövlət naziri təyin olmuş Ruben Vardanyan Facebook səhifəsində canlı yayında bildirib ki, artıq bir neçə gündür ki, çox ciddi böhran vəziyyətindəyik. Azərbaycan qazın verilişini dayandıraraq bizə qarşı, necə deyərlər, qeyri-insani münasibətini bu gün də davam etdirir. Bu o deməkdir ki, biz bütün enerji xərclərimizdə qənaətcil olmalıyıq. Həyat tərzimizi qorumaq üçün hər şeyi etməliyik. Lakin digər tərəfdən böhranın hamımız üçün reallığa çevrildiyi də aydındır, deyə Vardanyan bildirir. Qondarma rejim rəhbəri daha sonra müraciətini belə davam etdirir. Biz hamımız mübarizəyə hazırıq. Bu vəziyyətdə qondarma arsaqların kim olduğunu, bütün çağırışlara necə müqavimət göstərdiyini və heç kimdən qorxmadığını göstərmək lazımdır. Bəli, çətin olacaq, amma biz qalib gələcəyik, deyə Vardanyan sərsəmləyib. Bu qondarma arsaq əhalisinin küfrü olmağa, və bu vəziyyətdən çıxa biləcəklərinə inanmağa çağırır. Biz məktəbləri bağlamalıyıq. Sabahdan odun sobası ilə qızdırma imkanı olmayan məktəb və universitetlər işləməyəcək. Zəhmət olmasa diqqətli olun, çünki bu vəziyyətin nə qədər davam edəcəyini bilmirik, deyə Vardanyan bildirir. Vardanyanın heç bir məntiqə uyğun olmayan fikrinə görə güya Azərbaycanlılar böyük səhvə yol verir. Bu variantla Azərbaycanlılar heç kimə sübut edə bilməzlər ki, biz onlarla birləşib nə isə edə bilərik, deyə Vardanyan sərsəmləməsini yekunlaşdırır.